Bakı Metropolitenin Qapalı Səhmdar Cəmiyyətinin sabiq rəisi Tağ Əhmədovun son görüntüsü yayılır. Modernas xəbər verir ki, Tağ Əhmədov 6 ildən çoxdur səhətindəki problemlərlə mübarizə aparır. O qan təziki, şəkər, kəskin ürək ağrılarından əziyyət çəkir. Sabiq rəisə ən çox əziyyət verən isə ayaqlarındakı ağrıların şiddətlənməsidir. Məlumatlara görə 3 ildən çoxdur ki, Tağ Əhmədovun hərəkət imkanları məhdudlaşıb. Hazırda onun əlil arabasına möhtac qaldığı deyilir. Bakıdakı klinikaların birinin daimi pasiyenti olan sabiq rəisin hərəkət imkanlarını itirəndən sonra yaxın ətrafı ilə əlaqəni kəsdiyi dostları və keçmiş iş yoldaşları ilə telefon vasitəsilə əlaqə saxladığı bildirilir.